Allah Teala Ərraf surəsi 11-ci ayədə belə deyir: Sizi xəlq etdik, sonra sizə surət verdik, sonra da mələklərə, Adəmə səcdə edin dedik. İblisdən başqa hamısı səcdə etdi, o səcdə edənlərdən olmadı. Allah Teala ayədə deyir ki, biz səni yaratdıq, səni yaradan bizik. Yəni, insanı modelləşdirən bizik. Yəni, insana deyir ki, sənin necə olduğunu bilirəm, çünki səni mən yaratmışam və səni necə yaratdığımı da bilirəm. Sənin içinə qoyduğum şeyləri də bilirəm. Sizin hər birinizin bədən üzvlərini bilirəm. Sizin hər birinizin istəklərini, cəhdlərini bilirəm. Sənin bədənini yaratdıqdan sonra içinə füsunkar bir şey qoydum. Hansı ki, Allah bunu qeyd etmir burada. Ayədə deyir ki, mələklərə dedik ki, Adəmə səcdə edin. İblisdən başqa bütün mələklər səcdə etdi. O, səcdə edənlərdən olmadı. O bunu etməyəcəkdi. Allah bilirdi ki, o bunu etməyəcək. Və sonra Allah iblisə dedi: Mən sənə əmr edəndə sənə səcdə etməyə nə mane oldu? Bu hadisə barədə çoxumuzun məlumatı var, Qurandan oxumuşuq. Ancaq mövzunu açmaq üçün bir daha təkrar edək. İblis dedi ki, mən ondan daha üstünəm. Sən məni oddan yaratdın, onu isə palçıqdan yaratmışsan. İndi isə gələk kafir sözünə. Həmçinin kafir o kəsdir ki, Allahın xaliq olduğuna inanmır. Ancaq iblisin sözlərinə diqqət edək. İblis deyirdi ki, sən məni oddan yaratdın. Yəni, o Allahla danışır və təsdiq edirdi ki, Allah onu yaradandır. Bir sözlə, onun küfrü Allahın varlığına inanmıram deyildi. Onun inkarı itaətsizliyi idi. Bu cümləni təkrar-təkrar oxuyaq. Onun inkarı itaətsizliyi idi. Onun inkarı itaətsizliyi idi. Onun inkarı itaətsizliyində idi. Bu cümlələri təkrar etməkdə məqsəd budur ki, bugün müsəlmanların əksəriyyəti Allaha itaətsizlik edirlər. Və deyirlər, o qədər də pis deyiləm, ən azından mən inanıram. Əsas odur, kafir deyiləm. Bilirəm, bir çox yanlış şeylər edirəm, amma bu o demək deyil ki, inkar edirəm. Bəli, iblisin küfrü onun itaətsizliyi idi. Yəni, şeytanın səni imansız etməyə ehtiyacı yoxdur. O hələ də Allahı sənin yaradıcın adlandıra bilər. Ancaq şeytanın səndən istədiyi və etdiyi bircə şey var, itaətsizlik. Şeytanın yalnız səni itaətsiz etməyə ehtiyacı var. Əgər insan öz-özünə, ən azından Allaha inanıram, bu mənə bəs edir deməyə davam etsə, bilməlidir ki, şeytan da Allaha inanır. Yəni, Allaha inanmaqla iş bitdi zənn etmək böyük qəflətdir. Şeytan səni itaətsizliyə, Allahın qanunlarına, əmrlərinə, halal-haramına itaət etməməyə sövq etməsi əsas planındadır. Unutmayın, şeytanın küfrü onun itaətsizliyi idi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.